Burada dedik biz yeni hastalar var. Yani iki öğe şöyle gelmesine siz de bir dalından tanış olduk. Özbek dalı, Ekin Tübe, Canavar indi. Davamı ile tanış olacağı göre besmesimizin davamında ne baş verir? Aha, Ekin Tübe kardeşler içinde. Bakın neyin ilde Ekin Tübe, ne işle meşguldür. Ne görüyor musun? Aha, zəmində işləyirdi və yorulub əldən düşmüşdü sizdən bəzi sözlərin bitmən artıq mənasını kestiyi araşdırdıq. Əldən düşmək nə deməkdir? Yorulmaq. Tam yorulub tarifdən düşmək. Və bu zaman nə elədi əkinçi? Və bunu görən kiş yaxınlaşdı bu zaman əkinçi. Toplandı görün. Canavar ama. Canavarı buradan maraqlandıran ne oldu? Sen de bir görür müsün? Ne sual verin ikinciye? Sen de yiyorsan. Aha. Ve ikincinin yediği çörekten istedi. Ve ikinci ona verdi mi çörek? Bir parça. Verdi. O zaman canavarda hansı sual yalandı? Ne dedi? Bir görür müsün? Mənə də biraz bir dadına baxın. Aha, biraz mənə bir dadına baxın. Və əkinçi bir parça çörəkdən verdi. Canavar çörəyindən sonra nə sual verdi, nə dedi əkinçiyə? Çünki biz indi onun davamına başlayacaq. Görün, anasın. Dedi ki, bu nə dadıdır. Sonra? Mən bunu orada tapa bilərəm. Necə eləyim ki, sonra necə şaxa kim əlavə eləyər? Harada tapa bilərəm, sonra nə deyir? Ayanlıyım. Bəlkə sən bilirsən. Yəni canavar nə eləmək istəyirdi? Hansı bir ara gəldi çörək yeməyə sonra? Nə istəyirdi? Halit de görür. Çörək yeməyə istəyirdi. Hər gün. Deyir, mən necə eləyə bilərəm ki? Hər gün. Hər səhər. Bəli, mən. Hər səhər çörək yeməyə istəyirdi. Çörək. Və bu zaman əkinçi indi başlayıb ki, dedi, gəlin görək, nə cavab verdi. Əkinçi sözə başlayır. Əvvəlcə, geri siz bilirsiniz. Çörək əldə etmək asandır mı? Şimdi bir kere əvvəl sizden soruşum. Əsizcə əkinçi necə sözə başlaya bilər? Əvvəlcə nə eləmək lazımdır? Sonra hansı proseslər lazımdır? Kimsə deyə bilər? Birinci yeri şumlamaq. Bəli, birinci şumlamaq nə deməkdir? Yeri şumlamaq. Toplamı lazımdır. Altın üstünə çevirmək lazımdır. Sizcə sonra nə lazımdır uşaqlar? Əvvəl bir sizdən soruşum, görün necə bilirsiniz? Sonra sizcə? Nəsə? Toxudur. Aha, bəli, düz dedin uşaqlar, bəli. Toxasıb. Sonra, bax, sərtlik toxum. Nə eləmək lazımdır onu sonra, o sərtliyimiz toxuma? Bəli, suvarmaq lazımdır ki, biraz da bəlkə əlavə edə bilərsiniz. Suvarandan sonra nə eləmək lazımdır? Ancaq suvarmaqla iş bitirmir. Bu şumardan bəri vurmaq, sonra daş kesiyyətdən təmizləmək lazımdır. Sonra o tücərib nə olacaq demişdi, hamilə hissədi görür. Düz yox, çörək olur mu? Zərin olacaq. Yox, əvvəl nə olur? Aha. Zəmi olur, bəli. Sonra yenə bəli yavaş-yavaş çevirir. Qulluq eləyəndən sonra sürbür. Sonra onu nə edirlər sizə, Ləma? Hə, sümbül oldu. Sonra o saat çörək olur mu? Və canavar, o zaman belə-belə sualları yaradır. Səhvsiz suallar verməyə başlayır ki, aha, indi hazır oldu, mən çörək yeyə bilərəm, o saat çörək ola bilərəm. Amma əkinçi, hər dəfə onun üzrünü kəsir ki, hələ bir dayan, bir səhv elə, hələ çörək olmur. Sizcə sonra nə baş verir? Bax, o sümbülü yığdılar. Sonra, səman? Bəli, buğdanı harada yüdürlər uşaqlar? Yüdürlər, bəli, çünki biz bunu həyat bölgesindən də keçmişdik. Artıq ona görə mən bu sualları verdim ki, sizin haradasa məlumatınız var. Deməli, bəli, dərmanlı aparlar buğdanı nə edirlər? Yüdürlər, nə hazırlanır buğda? Bundan sonra nə edirlər? Bundan sonra artıq xəmir edib çörək bişirlər və bu zaman deməli, yenə sual verməyə başlayır səbirsiz canavar ki, deməli, yazıb çörək yiyə biləcəyəm, bir dayan görək, yazıb tapaq.
yaxın görəcək, ona su verəcək, görək dərsimizdə necə yazılır. Ala qurtlarından təmizlə, quşlardan qoru, bayaq yoldaşınız dedi. Yayda isə, uşaqlar bir sözünü qoyub, sizcə niyə yayda isə, əkinçinin cümləsinin davamı yoxdur. Hə, sizcə nə üçün? Çünki, aha, bəli, canavar artıq dinləyə bilmir. Çünki bu prosesdə... Ona görə səbəbi yoxdur canavar. Çünki bu prosesdə canavara necə gəldi? Çox uzun gəldi. Və bu zaman deyil, vay vay, hələ qurtarmadı. Yox, yox, daha bəsdir. Ey insan, görünür, mən sürək yiyə bilməyəcəyəm. Mən getdim. Əkinçi güldü və dedi. Bəs sən elə bilirdin, sürək asanlıqla ərsiyə gəlir. Bax, o zaman bəlkə kimsə deyə bilər, bax, mərdə keçdik, oxuduq, tanış olduq. Hansı atalar sözünü deyə bilərsiniz, İbeyə məzunu? İşləməz. Bəli, işləməyə, işləməz. Başqa hansı atalar sözünü deyə bilər, şu an mərdə yox. Yayda. İşlə. Sonra? İstəyirsən bal çörək. Al əlinə bəli, bir çörək. Nə deməkdir? Baxıra sözü mənası kimsə deyəmdə. Nə demək istəyirsən bal? Yox, mənim istəyirsən. Mənim çörək yemək istəyirsən. Yemək yemək istəyirsənsə, əlinə çörək alıb işləməlisən. Bəli, bu demək ki, neynəmək lazımdır? Yaxşı yaşamaq üçün. Yemək yemək üçün mənə güvən yaşamaq üçün. Ancaq yemək ümumiyyətlə yaxşı həyatımız olmaq üçün, yaşamaq üçün biz neynəməliyik uşaqlar? Əziyyət çəkməliyik, deməli zəhmət çəkməliyik və əkinçi də deyilməz elə bilir, çörək asanlıqla ərsəyə gəlir. Ərsəyə gəlir, yəni hazır olur, əldə edirik. İstəyirsən, işləməyən işləməz eləmək. Bəli, istəyirsən, bal çörək əlimizə böyük çörək almalıyıq. Yəni, əziyyət çəkməliyik. İndi biz işləməsən, yemək yəni. 69-da bir dənə hamımız baxırıq A tapışırığına. Burada şəkillər olacaq. Baxın, çörəyin əmələ gəlməsi üçün hansı prosesləri bizləyik, hansı proseslərdən...